Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayevanın Ankarada Türk ruhunun söz bayrağı Əhməd Cavad kitabının təqdimatı olub. İllər keçsə də Əhməd Cavadın könüllərdə yaşadığını bildirən deputat Əhməd Cavadın Stalin repressiyasının qurbanı olduğunu vurğulayıb. Bildirib ki, Əhməd Cavad çox əzab əziyyət çəkdi, lakin öz ideallarından, milli iradədən geri çəkilmədi. Azərbaycanın dövlət himninin sözlərinin Əhməd Cavada məxsus olduğunu xatırladan Qənirə Paşayeva onun çırpınırdı Qara Dəniz şeiri Türk dünyasının dillər əzbəri olduğunu bildirib. Bugün Azərbaycan xalqının Əhməd Cavada bəslədiyi yüksək və həssas münasibət onun mübarizəsinin qətiyyən hədər getmədiyini sübut edən ən önəmli hadisələr olduğunu bildirib. Komitə sədri Ankaradakı Azərbaycan evinə xalq rəssamı Sakit Məmmədovun Azərbaycan xanımı tablosunu hədiyyə edib. Qənirə Paşayeva Qarabağdan doğan günəş və Ay Xurşudbanı Natavan və Fatimə xanım Kəminə kitabının Türk soyda təqdimatında da çıxış edib. Aynı zamanda Şuşa'da doğan bir büyük Türk kadındır bizde. Bütün dönemimiz, o dönemlerin kadınlar için tablolarını yıkmış bir aydındır. Bizim böyle bir kadınlarımızı, büyük aydınlarımızı tanıtmamız Şuşa'nın da tanıtılması demektir. Karabağ'ın tarihinin de tanıtılması demektir. Çünkü